أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والنجم إذا هوى ما زل صاحبكم وما غوى وما ينطق عن الهوى إن هو إلا وحي يوحى صدق الله العلي العظيم وصدق رسوله النبي الكريم عباد الله أوصيكم ونفسي بتقوى الله عزيز مؤمن قردشتار sizleri ve özümü yegane yol olan təqva yoluna dəvət edirəm ve fürsətdən istifadə edib bu cümə günündə, bu əziz gündə müminlərin, müsəlmanların, dünya müsəlmanlarının bir yerə toplaşdığı gündə Allah'ın salamı ilə siz əzizlərimi salamlayıram. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu. Allah'ın salamı üzerinizde olsun. Allah'a an verə cəlal və izzəti, əzəməti xatirinə Allah Teala etdiyimiz ibadət və itaəti bizlərdən qəbul eyləsin inşallah. Bugün istərdim sizlərlə bu cümə günündə səfər ayının sonuna yaxınlaşırıq. Son günləridir. Bilirsiniz ki, səfərin sonu müsəlman camiyəsi üçün, dünya müsəlmanları üçün bir hüzün günləridir, kədər günləridir. Çünki Qur'anı bizə gətirən Hz. Peyğəmbər Rəsulü Xuda əleyhissalatu vəssalamın dünyadan rehlət günləridir. Rehlət günüdür. Səfərin 28-i. Doğrudan da insan nə qədər Peyğəmbər əleyhissalatu vəssalamdan danışsa, bir o qədər mənəvi bağlarının daha da möhkəmlənməsi üçün bir vasitə olur. Necə ki, Əmir əl-Müminin Əli ibn Əbi Talib əleyhissalatu vəssalam belə buyurur. İnnallaha əddəbər rəsul və huvə əddəbəni və ənə uəddibul müminun. Deyir, Əmir əl-Müminin Əli əleyhissalam, Allah tərbiyələndirdi Peyğəmbəri və o məni tərbiyələndirdi və mən də möminləri tərbiyələndirirəm. Biz hər nə qədər çox istəsək Peyğəmbərdən danışsaq, bir o qədər xoşdur. Çünki insanın bir xislətində belə bir şey var. Yaxşını tanıdıqca ona məhəbbətin daha çox artır. Yaxşını öyrənə-öyrənə ondan daha çox yaxınlaşırsan, daha çox onun yanında olursan, pisi daha çox öyrənə-öyrənə nifrətin ona tərəf gedir və ondan ayrılmaq, ondan uzaq olmaq istəyirsən. Hər nə qədər pisi tanıyırsansa, ondan bir o qədər uzaq və aralı qalmaq istəyirsən, çünki pisdir. Bu nədir? Bu insanlığın bir tərifidir. Bu insanın mənəviyyatında, insanın özündə bir düsturdur ki, bir qaydadır, bir qanundur ki, Allah bu cür istəyib. İnsanın xislətində, yorumunda bu var. İnsan yaşını tanımadısa, tanımır. Yox, əgər tanıdısa, tanıyandan sonra daha çox cəhd edir, onu daha yaxından tanısın. Hər nə qədər yaxşını daha çox yaxından tanıyırsa, bir o qədər də ona bağlanır. Və o zaman İnsanın ali bir mərtəbəyə çatması üçün və insanın insan kimi Allahı həqiqi bir zat kimi tanıması üçün yol açılır. Hz. Peyğəmbər əleyhissalatu vəssalamın Zeyd ibn Harisə adında Xədicə xanım onu qul olaraq bazardan almışdı. Gətirib Peyğəmbərə hədiyyə etdi. Peyğəmbər əleyhissalatu vəssalama hədiyyə eləyəndən sonra, bir zamandan sonra Hz. Peyğəmbər Rəsulü Xuda dedi ki, ya Zeyd, mən səni Allah yolunda azad etdim. Azadsan, gedə bilərsən. Zeyd, o qədər Peyğəmbər əleyhissalatu vəssalamın o gözəllik, ədəbinə, o insanlığına, mərifətinə o qədər bağlı idi ki, düzdür ya Peyğəmbər, sən məni azad etdin, amma mən istəyirəm ki, sənin yanında qalam. Ömrümün axırına kimi sənin yanında olam. Zeyd illər idi ki, evdən çıxmışdı. Öz yaxınları, hətta atası belə
müəyyən yerlərdən xəbər tuturdu ki, bəs oğlum görəsən hardadır və yaxud da sağdır mı? Xəbər eşitdi ki, bəs Hicazda oğlu Peyğəmbərin yanındadır. Gəlib övladı ilə görüşəndən sonra dedi ki, ya Peyğəmbər, istərdim ki, bu övladımı buraxasan və o mənlə bərabər qayıtsın vətənimə. Onun yaxınları, əzizləri onu gözləyir. Hazreti Peygamber Aleyhisselam böyle bir söz dedi Zeyd'e, Zeyd'in atasına. Dedi ki o azaddır, ihtiyar sahibidir. O ne ederse ona, ihtiyarı öz elindedir, ne istirse eylesin. Sonra üzün tuttu oğluna. Dedi oğulcan, ben illerdir ki seni aktarırdım. Öyle bir yer yok idi ki ben seni aktarmayam. Ama indi ki həmd olsun bizi qovuşdurana, bizi qovuşdurdu təkrarən. Mən səni gördüm, evdəkilər, sənin yaxınların, anan, bazıların, qardaşların sən üçün darıxıblar. Gəl qoşul mənə gedək buradan. Bu sözü Zeyd ibn Harisə eşidəndən sonra dedi ki, atacan, mənim sənə böyük bir məhəbbətim var. Sənə böyük bir hörmətim var. Amma dua da edərəm ki, sən hidayət olunasan. Amma o ki, mən Rəsulullahdan ayrılım, Allahın Peyğəmbərindən, mənim atam da, anam da, özüm də fəda olum Allahın Rəsuluna. Bax, eşq budur. Məhəbbət budur. Allah Quranda buyurur, Nəcm Sürəsində, وَالنَّجْمُ اِذَا هَوَى And olsun, çıxmaqda və batmaqda olan ulduzlara, Ma zalla sahibukum ve ma qaba. Senin deyir sahibin, sizin sahibiniz yani Hazreti Peygamber hiç vakit azgınlığa düşmeyip. Ma zalla sahibukum ve ma qaba. Ve hiç vakit batile gitmeyip. Ve hiç vakit haktan azmayıp. Sizin sahibiniz ki peygamberdi. Allah ki sizin için onu gönderip bu hiç vakit batile gitmeyip. Hiç vakit azgınlığa gitmeyip. Ve ma qaba. Olmayıb da bunun hayatında heç vaxt bu azın olmayıb ki azsın. Sonra buyurur ki ve mâ yentiqu anil hava ey insanlar deyir, ey beşer evladları, ey Allah'ı tanıyanlar o heç nefsi heç neyi nefsi isteğinden demir. Heç bir şeyi nefsi isteğinden demir. Peygamber aleyhissalatu vesselam gör ne kadar Allah'ın değerli bendelerinden biridir. Resuludur, nebisidir, elçisidir, sonuncu peygamberidir. Kur'an'ında buyurur ki her ne kadar peygamber danışırsa benim dediğimdir. O özün nefsinden bir şey demir. Özünden bir şey demir. Demeli böyle çıkır ki Peygamber aleyhissalatü vesselamın ettiği emeller ister ailesinde olsun, İster davranışı olsun, ister çölde olsun, ister muharebede olsun, ister bazarda olsun, ister ictimaiyyette olsun, ister her bir şeraitte olsun, her bir hareketi ve dedikleri nedir? Allah'ın istediğidir, Allah'ın emridir, Allah'ın buyurduğudur. وَمَا يَنْتِقُ عَنِ الْحَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوْخَى Ne deyirse Allah vahyidir ki ona vahy olunur. Ne deyirse Allah'ın vahyidir. Hazreti Peygamber aleyhisselam Mekke'den Medine'ye, Medine'de bir kudret tapandan sonra etrafta olan diğer ülkelere dört tarafa haber gönderdi. Misir'in valisine, düzdür o vakit Misir müstəqil değildi, Roma imperiyasının altındaydı ama Misir'in özünün de bir valisi vardı. Ora mektup gönderdi. Suriye'ye mektup gönderdi. O da Roma İmperiyası'nın altında olan bir Sasanilerin rehberine, onlara da Qeysere bir mektup gönderdi. Her bir yere mektup gönderdi. Hatta onu dediğim ki size her bir mektubun aşağısında inteslem tüslem. Eğer deyir İslam'a girsen amandasan deyir. Peygamber aleyhissalatü vesselam bütün etrafında olan cemiyeti insanları, beşeri uyandırır ki sonuncu peygamber benim ve mene gönderilen kitap sonuncu sema kitaplarındandır ve Allah istiyor ki siz bu dinde olasınız ve benim de borcum bir peygamber kimi sizin kimi insanlara haberdar ve haber etmektir ki hüccetim tamamlansın inteslem tüslem
Sonunda deyir, eğer İslam'ı kabul etseniz amanda olarsınız. Yani məna budur ki, İslam sülh dinidir, əminəmanlıq dinidir. Həm özün özündə, müsəlman arasında, həm də özün qeyri-müsəlmanlar arasında bir gözəllik var orada, bir aramlıq var orada, bir səmimiyyət var. Allah bu cür istəyir və biz bu cürük. Sizi də buna dəvət edirik. Misrin valisi məktub yazdı Hazreti Peygamber'ə, deyir, sizə böyük ehtiramım var, bir cariyə də göndərdi, qul da göndərdi, bir neçə hədiyələr də göndərdi, amma istərdim ki mən öz dinimdə qalım və siz öz dininizdə. Sasanilərdən olan Qeysər məktubu cırdı və ayağının altında tapdaladı və əmr etdi Yəmənə ki, Yəmənin valisinə, o özünü peyğəmbər iddia eləyən bir şəxsə, mən sənə elçi göndərdi, əmr edirəm ki bəs onu tapasan, öldürəsən, başın kəsib huzuruma göndərəsən. Hələ elçi gedib Yəmənə çatmamış, Qeysər özü haqqını aldı Allah tərəfindən və cəhənnəmə vasil oldu. Amma Şamda, Suriyada olan vali, Romanın valisi bu məktubu oxuyandan sonra ətrafa car çəkdi ki bəs Hicazdan olanlar var mı? Mən, əgər varsa onları gətirin hüzuruma. Gedib axtarış etdilər bir neçə yerdən, Hicazdan bir neçə nəfər gətirib valinin, padşahın sarayına gətirdilər. Dedi, siz Hicazdansınız? Dedi, bəli. Dedi, və sizin Hicazdan bir məktub gəlib Mədinədən, belə bir iddiada olan, biz onu hər zaman Peyğəmbərin adına çəkəndə Allahın buyurduğu bir şəkildə çəkirik, amma o cür çəkmədi, adı ilə çəkdi. Dedi, bəs Peyğəmbərlik iddiasındadır, mənim sizə bir necə sualım olacaq. Dedilər, buyur. Dedi, bu insan ki Peyğəmbərlik iddiasındadır, bunun ətrafında toplaşanlar varlılardır ya da ki yoxsullar? Dedilər ki, nə qədər yoxsullar varsa daha çoxdur onun ətrafında. Dedi, ikinci sualım ondan ibarətdir. Bu insan ki iddia edir ki peyğəmbərəm, onun yanında olan toplaşanlar, onunla görüşənlər bir neçə müddətdən sonra, aydan, aylardan, illərdən sonra ondan ayrılıb gedirlər, yoxsa yanlarında qalırlar? Hicazdan olanlardır ki, and olsun sənin və mənim inandığıma, onu kim tanımırsa tanımır. Amma hər kəs ki onu tanıdısa, elə onun yanında qalır ki bir daha ayrılmır. Bu sözü eşidəndən sonra baxdı vali sağına və soluna, dedi, bəs yetimdirmi o iddia edən peyğəmbər? Dedi, bəli, öz dünyaya gələndə atasını görməyib və bir uşaqlıq vaxtında da anasını tez itirib. Dedi, onun xüsusiyyətlərindən danışın. Dedi, hər nə qədər o danışırsa elə bir ki əxlaq nümunəsidir, gözəllikdən başqa bir şey danışmır. Və çox da səbirlidir, çox da təmkinlidir. Hətta ona lalayiq sözlər belə desələr belə, əzab versələr belə, xətrinə dəysələr belə, o insan özündən çıxmır və Allah kəlamlarından başqa bir şey söyləmir. Onda deyir ki, and olsun bizim inandığımıza, bəs həqiqətən də iddia eləyən şəxs Allahın sonuncu peyğəmbəridir. Allahın sonuncu peyğəmbəridir. Bu cür bir peyğəmbər, bu cür bir Allah sevimlisi, Allah əzizi bizim sonuncu peyğəmbərimiz. Onun əxlaqı, onun ədəbi, innəkə lə'alə xuləqil əzim, sən əxlaqın ən ali dərəcəsində olan bir peyğəmbərsən. İnni bu'istu li utammimə məkarimələ əxlaq, mən səni yalnız göndərmişəm ki o əxlaqın tamamlanması üçün. Elə bir peyğəmbərin səfər ayının son günlərində, məhz 28-də dünyadan köç günüdür, rəhlət günüdür. Əraf surəsinin 157-ci ayəsində Allah Teala belə buyurur: "Əllezîne yettebiûne'r rasûle nebiyye ummiyye ellezîne yecidûnehu maktûban 'indahum fî tevrâti vel incîl ya'murukum bil ma'ruf ve yenhâkum 'anil münker ve yahillu lahumut tayyibat ve yuharrimu 'aleyhimul khabâis ve yadh'u 'anhum israhum
İsrahum vel aglâle elleti kânet aleyhim fellezîne âmenu bihi ve azzaruhu ve nasaruhu ve tebaun nûrellezî unzile mâ hu ulaike humul muflihûn. Sadakallâhul aliyyul azîm. Buyurur. Ellezîne yettebiûnen resûlen nebiyye. Ben size dir, gönderdim dir. Kimi gönderdim? Resul gönderdim. Bakın, Allah bize elçi gönderir. Sonra der ki, ben size nebi gönderdim, haber getiren gönderdim. Hem risalet getiren gönderdim, hem size haber getiren gönderdim. Bu Peygamber aleyhissalatu vesselamın Allah tarafından olan tarifidir. Ki Allah buyurur ki, bilin ben size kimi göndermişim. Sonra buyurur ki, ummiyi. Ummi bazı tercümelerde yani savaşsız manasında gelir ama o manada değil. Yani ummi okumayan, okuyabilmeyen, yazı bilmeyendir. Ama sual meydana çıkar ki savaşsız, okuyabilmeyen veya da yazı yazabilmeyen aynı manada değil mi? Bəli, aynı manada o zaman olar ki savaşsızla okuyabilmeyen, yazı yazabilmeyen, o zaman o insanın savadı olmasın, ilmi olmasın. Allah Kur'an'da ne buyurur? Ben bütün güzellikleri sana gönderdim. Yani bütün ilimleri sana gönderdim. Bütün her ne varsa göy aleminde, yer aleminde ilmini sana verdim ya Resulallah. Her şeyi sana verdim. Allah der, ben vermişim. Her birimizin bir ustadı var ama Allah der ki onun ustadı, sonuncu gönderdiğim peygamberin ustadı ben Allah'ım. Bunu demek istir bize. Ben onu gönderdim. Ben ona ilmi verdim. Ben o zekanı ona verdim. Ben o ahlakı, edebi, Kur'an'ı, dünya ilmini, her bir ilmi ben verdim ona. O benim nimetimdi ki ona verdim. Hem Resul gönderdim size, hem de Nebi gönderdim. Ama ummi, sizin öğrendiğiniz kimi, okuduğunuz kimi o bilmirdi. O ki ne vermişim o elimden, benim ona verdiğimdir. O alimdir. Derecesi büyüktür. Ahlakın en üstünde olanıdır. Kur'an buyurur bunu bize. Bu zürdür. Ellezî yecidûnehu mektûben indehum fî tevrâti. Men ele bir peygamber size gönderdim ki yine bu üstüdür peygamberin. Ellezîne yektûbû mektûben indehum fî tevrâti. Tevrat'ta ve İncil'de sonuncu gün peygamber, gönderdiğim peygamber hakkında danışılıp, yazılıp, dilip, zikir olunup. Ele bir peygamber ben size göndermişim. Ele bir peygamberin ardıcılarıyız biz. Özümüzü o peygamberin ardıcıları biz hesap edirik. Görün onun məqamı nədir? Onun uzalığı nədir? O hansı mertəbənin sahibidir? Nə cür bir peygamberdir? Düzdür, o da bizim kimi, bəziləri deyir ki, bəs bizim kimi bir insan olub. Bəli, biyoloji cəhətdən, fizioloji cəhətdən bizim kimidir. Amma o qüdrət ki var, ruhi qüdrət ki var, məntiqi qüdrət ki var, dünya və əxlaq qüdrəti ki var, elmi ki var, onların hamısını verən Allahdır ona. O işlər bizim, bizlə onun arasında yer göy fərq elətdirir. Onun məqamı ucadır. Çünki onun tərbiyyəçisi Allahdır. Sözümün əvvəlində Əmir el-Müminin buyurdu axı, Allah ədəb verdi, tərbiyə verdi peyğəmbərə və o məni tərbiyyələndirdi və mən də müminləri tərbiyyələndirirəm. Buna fikir verəndə əlbəttə görürsən ki, Peyğəmbər əleyhissalatu vesselamın nə qədər uca bir məqamı var. Hansı ucam bir məqamın sahibidir bizim peyğəmbər və biz necə olmalıyıq bu dünyada? Bizim ədəb və ərkanımız, bizim danışmağımız, bizim kiməsə baxışımız, bizim kimin haqqında rəy verməyimiz, kiməsə nəsə deyiriksə onun fərqinə varmaq lazımdır. Ki mən nə edirəm? Görəsən mənim etdiyimlə mən bütün bu elədiklərimi zayi edirəm və yaxud da ki Allaha yaxınlaşıram. Və yaxud da ki mənim zənnimcə, mənim fikrimcə, mənim əxlaqımca, mənim bildiyim qədərində mənim etdiyim iş düzdür, amma Allah qatında səhvdir. Və Allahın sevmədiyi bir insan kimi mən tanınıram. Necə olar o zaman? Mənim əxlaqım necə olacaq? Ədəbim necə olacaq? Mənim cavabım Allaha necə olacaq? Ali İmran suresinin 110. ayetinde Mütahal Allah belə buyurur. Kuntum xeyra ümmetin uhricet linnasi te'amuruna bil ma'ruf ve tenhavna anil münkeri ve tu'minuna billah. Din insanların içerisinde siz en güzel ümmetsiniz.
emr-i bi maruf ve nehy anil münker eden de yanına dir kundu hayr-i ümmetin. Siz hayırlı ümmetsiz. Ne zaman? Ben de diyeyim ki siz de diyorsunuz ki biz hayırlı ümmetik. Allah'ı tanıyırıq. Peygamberi hak bilirik. Kur'an'ı tanıyırıq. Ondan kifayetlenirik. Yok. Allah bize yol koyur. İnsanlara hayırlı ümmet olmak yolunu bize aşılıyır. Açır ki bir, sen hayırlı ümmet nece olarsan. Ali İmran 110'da dir. Kuntu hayra ümmetin uhricet linnâsi te'amurunne bil ma'ruf. O zaman Allah'ın hayır bendesi olursan ki, güzel bendesi olursan ki, ma'rufu deyirsen, halalı deyirsen, yaxşını deyirsen, lazım olanı deyirsen, hakkı deyirsen. Ve tenhavne anil münker. Ve insanları, çevrende olanları, hususen de aileden başlamalıyız. Aileni anil münker, pisliklerden uzaklaştırırsan, çevrende olan, iş yerinde olan insanları pistirlerse, pis iş görürlerse, estağfirullah, onu o işten çekindirirsen, suizan edir onu çekindirirsen, kiminse hakkına girir çekindirirsen, batil söz danışır çekindirirsen, Allah hakkında estağfirullah inansızlık gösterirse çekindirirsen, cehd edirsen, kalmırsan, kulak asmırsan ona, demirsen ki bu mene adiyatı yoktur. Ben bundan değilim ki, benim əqidemde, ben özümde tamamam. Yok, bir hayır ümmet adını almak istiyorsansa, sizlerden en güzel hayırlı ümmet o şəxslərdir ki, o ada layıqdır ki, yaxşını deyər, pislirden çekindirer. O zaman olursan hayırlı ümmet. O zaman olursan Allah'ın əzizi. O zaman olursan Allah'ın istediği bir bende. O zaman düşün ginen ki cenneti sana Allah verer. Niye? Çünkü ömrümün ahırına kadar sen hayır işlerden danışırsan ve insanları da cehd edirsen ki hayre davet ediyorsan, hakka davet ediyorsan, güzelliğe davet ediyorsan, pisliklerden çekindirirsen, necə ki evladlarını çekindirirsen. Girmeyin o dünyanın çirkinliklerine. Bir aralı sahneden bakın, uzaqdan bir bakın. Necə ki Peygamber aleyhissalatu vesselam bakıp. Məgər Peygamber'e təni olunmuyor. Məgər lağlağa olunmuyor Peygamber. Məgər Əhl-i Beyt təni olunmuyor. Məgər bizim çektiğimiz bu çetinlikler Əhl-i Beyt'in çektiği çetinliklerden daha mı pistir, daha mı çetindir? Bir zaman özümüz öz hayatımızda o çetinlikleri özü kadar qabardırıq ki, hövsələsiz oluruq ki, səbirsiz davranırıq ki, nə olar ki o zaman o səbirsiz olan bir vaxtda biz istiğfar edək, estağfirullah Rabbi və ətubu iləy, başımızı aşağı əyək və baxaq Kərbəla səhnəsinə. Nə olar? Baxaq Peyğəmbər əleyhissalatu vəssalamın o ilk peyğəmbərlik dönəminə. Nə olar? Allah peyğəmbər təyin edir, sonuncu peyğəmbər təyin edir, sonuncu Kur'an'ın gönderir, kitabın gönderir geri üzüne, ümmete, ümmetin xilası için, dünya ve ahiretin abad olması için, islahat aparılması için, insanlığın ne olduğunu beyan etmesi için, mərifət, qayda ve kanunun alınması için, ama gör o peygamberin başına ne oyunlar getirirler, neler edirlər, hansı təneler edirlər, hansı əzab ve əziyyətler verilir. Şeybi Əbi Talib dərəsində 3 il peyğəmbər öz yanı ənsarı ilə, yaxınları ilə, əzizləri ilə keçirdiyi günlər bizim imkanımız olmayanda və yaxud da yeməyimiz az olanda, libasımız az olanda, maddi cəhətdən sıxıntı keçirdəndə ondan mı çoxdur? Hətta tarix yazır ki, gün ərzində bir xurmanı bir neçə nəfər yiyərdi. Bir xurmanı bir neçə nəfər. Bunu hiç niyə fikirləşmirik? Belə də deyirik peyğəmbər ümmətiyik. Belə də israr eləyirik. Mən peyğəmbərimi tanıyıram, sevirəm. Ona məhəbbətim var. Nə zaman? Yaxşı olanda. Mən Əhl-i Beyti sevirəm. Mən gözəl səhabələri sevirəm. Nə zaman? Halımız yaxşı olanda. Və halımız Allah göstermesin, çetinlik, imtihan vaxtında o sevgi harda kaldı bəs? Niye yaddan çıxdı, zihnimizden çıxdı? Niye o imtihanı yadımıza salmırıq? Həmişə üst baxırıq, alt baxmırıq. Niye? Niye üst baxırıq da her zaman? Bir alt baxaq da, özümüzden bir aşağıya baxaq.
O misal var, deyir, eynində olan köhnə cırılmış ayaqqabıya baxırsan və yaxud da keç eynində, ayağında o ayaqqabı da yoxdur. Heyfslənirsən, deyir, ey heyfslənən, ona heyfslənmə. Ona heyfslən ki, heç o baxanda ayağı olmayan insanlara baxır, ayağı yoxdur. Ona heyfslən. Baxır, ayaq yoxdur. Amma sən heyfslənirsən ki, mənim çəkməm yoxdur, ayaqqabım yoxdur. Və yaxud da köhnədir. Və yaxud da ala bilmədim. Və yaxud da dəyişmək istəyirsən. Deyir, bax, gör, heyfslən o zaman ki, ayağıva baxanda o köhnə ayaqqabıları var, giyimi və o zaman bax ki, kiminsə heç ayaqları yoxdur və yaxud da bir ayağı yoxdur. O zaman deyir, heyfslən. İnsan bir insan kimi formalaşması üçün, ona görə buyurur Allah Teala, kuntu xeyri ümmətin uxricət linnas, aramızdan deyir, o adamlar çıxacaq ki, kimlərdir? O adamlar ki, yaxşıya dəvət edər, pisliklərdən insanları çəkindirər. Düzdür, bu da, bunu demək üçün də imtihan lazımdır. Bizi də təhnə edirlər, bizim də haqqımıza girirlər. Amma səbir gözəl bir əməldir. İstiğfar edib səbir etmək. Yadımıza salmaq ki, o Kərbəla çölündə İmam Hüseyni necə şəmadət etdilər. Yadımıza salaq ki, Peyğəmbər əleyhissalatu vəssalamın balalarını, gözəl balalarını, ailəsini necə şəmadət etdilər, rüsva etdilər dünyada. Namaz qılanlar, ibadət edənlər, haq yoluna çıxanlar ki, özünü iddia edirdi ki, mən haq yolundayam, insanlıq yolundayam, mərifət yolundayam, mən Qur'anı tanıyıram, mən Qur'an oxuyuram, mən həccə getmişəm, mən gecə namazını qılıram, nə xeyri var, nə faydası var o zaman ki, sən özün haqqa tərəf ox nizə atırsan. Sənin qıldığın namazın bir faydası yoxdur, zikirlərimin bir faydası yoxdur, gecə namazını oxumağın bir faydası yoxdur. Bugün Peyğəmbər əleyhissalatu vəssalamın rehlətindən danışırıq. Doğrudan da bütün dünya insanlarına çox böyük bir faciədir. Hətta o cəmiyyət, o zaman cəmiyyət Peyğəmbərin rehlətindən sonra xanım Fatimə-i Zəhraya tənə edirdilər. Bircə nə tənəsini edirdilər? Deyir, ya Əli, elə ki Peyğəmbər əleyhissalatu vəssalam gözün yumdu bu dünyaya, hamımız ki dünyadan köçəcəyik, Peyğəmbər qızı, sənin xanımın Fatimə gecə və gündüz ağlayır. Bunun səbəbi nədir? Niyə ağlayır, bizi narahat eləyir? Namaz qılanlar deyirdi ha bunu. Peyğəmbəri görən səhabələr deyirdi. Amma onlar Qur'andan o qədər Qur'an yanında olduqlarına baxmayaraq, özlərini hafiz Qur'an saymaqlarına baxmayaraq, Qur'anın məntiqin, ədəbin götürməmişdilər. Ona Enfal surəsinin 33-cü ayəsində Allah Teala belə buyurur: "Və mə kənəllahu liyuəzzibəhum və əntə fihim." Ya Peyğəmbər, mən o vaxta qədər o ümmətə bəla göndərmərəm ki, və əntə fihim. Sən onların arasındasan. Xanım Fatimə-i Zəhra ona görə ağlayırdı ki, Peyğəmbər gedəndən sonra göy aləmi ilə yer aləmində olan o irtibat vəhyə son qoyuldu. Və Peyğəmbər nə qədər bunların arasında vardısa, Allah öz əzabını göndərmirdi. Və Allah da Qur'anında buyurur ki, ya Peyğəmbər, nə qədər ki ümmətin içində varsan, mən o ümmətə bəla göndərmərəm. Amma indi Peyğəmbər yoxdur, dünyasını dəyişib. O məntiqi olmayan insanlar deyir ki, bəs Peyğəmbər qızı Fatimə bizi narahat edir. Halbuki o Fatimə o ümmət üçün ağlayırdı. O Fatimə o ümmət üçün ağlayırdı ki, Allah bəla göndərməsin. Elm adamı Allah sevər, Allahı tanıyan bu cür olar. Bu əxlaqda, bu ədəbdə olar. Allahı tanımaq üçün elmə nüfuz etmək lazımdır, elmi öyrənmək lazımdır, elmi bilmək lazımdır. Elmsiz bir fayda yoxdur. Bir fayda o zaman var ki, insan elmi öyrənsin. Əllərimizi qaldıraq Allahın huzuruna. Allahım, sənə an verirəm cəlalın və əzəmətinin xatirinə. Əvvəla bu cümə günü birinci arzumuz, niyyətimiz, amalımız, elə bilirəm burada əyləşən axsaqqallarımız, cavanlarımız, yuxarıda əyləşən ana bacılarımız, qız gəlinlərimiz, xanımlarımız,
duanı daha çok hoşlayarlar. İlahi, her zaman biz Kur'an'dan danıştık. İlahi pervedigâre alem, İstirem ki bugün birinci duam o olsun ki, ilahi, biz Müslüman halkına, bizim övladlarımıza, kız olsun, oğlan olsun, onların hakiki ilim sahibi olma kabiliyetini tapmak için bu cümle günü ellerimizi kaldırıp senin dergahında ve senden acizane istiyoruz ki bizim balalarımız ilimli olsun. İlahi, elimli olmak için onlara güç ver yine. İlahi, onlar elimli olsun, seni tanısınlar, hakkı tanısınlar diye ben şeytanı ve nefsi onlardan uzak karar ver yine. İlahi, şehitlerimizi gani gani rahmet karar ver. İlahi, Kerbela şehitleriyle, bizim şehitlerimizi Kerbela şehitleriyle hemnişin karar ver yine. İlahi, asker zabitlerimizden yaralı olanlarımız var. Onların şifaya ihtiyacı var. Onlara şifa ver yine. Ruzilerin bol karar ver yine. Askeri hizmette olan balalarımız, hususiyle sengerde düşmenle üzve üz olan balalarımızı, askerlerimizi, zabitlerimizi koru yine. Gözlerine ışık ver yine. İlahi, sen bizim ülkemizi koru yine. Üç renkli bayrağımızı koru yine. Ülkemizi sevenleri sen de sev. Sevmeyenleri sen de sevme yine. Ülkemize kömek olanlara sen de kömek ol. Kömek elemek istemeyenlerin şer ve hatasını üzerimizden götür yine. İlahi, bizleri sahibe zaman aleyhisselamın askerlerinden karar ver. İlahi, bu cem'i birbirine raufu mehriban karar ver. Şeytan vesvesesinden bizleri hilas karar ver. İlahi, ana bazılarımızı hanım Fatime-i Zehra ismet ve hayasından nasip karar ver yine. İlahi, cavanlarımıza Ali Ekber reşadetinden, ilminden nasip karar ver yine. İlahi, sana an verem celalın hatirine bizim aksakallarımıza, İlahi, bizim yaşta hem yaşıtlarımıza, İlahi, seni seven bendeleri ve ya Rabbim Allah, İmam Hüseyin Aleyhisselam'ın reşadetinden, şücaetinden, ahlak ve terbiyesinden, seni tanımasından kömek ol yine, onlara ver yine. İlahi, perverdigâre alem, evlerde, hastahanelerde hastalarımız var. Onlara şifa ver yine. İltimas edenler var, müşkülü olanlar var, haceti olanlar var. Kimlerin ki ne iltiması var, haceti var, müşkülü var. Onların hel olunmasında onlara ve bizlere kömek ol yine. İlahi, ülkemizin aramlık ve asayiş içinde yaşamasında bizlere kömek ol yine. İlahi, dünya Müslümanlarını sen koru yine. İlahi, perverdigâre alem, ellerimiz sana kalkıp, o sana kalkan ellerimizi naümün sinemize kaytarma yine. Bütün dualarımızın kabulü için peygamber ve âli peygamber salavazı kitledi. Allahümme salli ala Muhammed ve âli.